Xoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Bugün Qarabağdan danışacağıq. Qarabağa qayıdış yollarımızdan. Niyə görə? Azərbaycan 27 ildir öz ata-baba yurdları olan 1 milyon yaxın qaçqını dövlət olaraq öz doğma yurdlarına qaytara bilmir. Niyə görə toplum olaraq biz Qarabağa qayıda bilmirik? Buna kimlər mani olur? Bax, bu suallara bugünkü verilişimizə cavab tapmağa çalışacağıq. Əziz izləyicilər, verilişimizin bugünkü qonağı, yəni verdiyimiz suallara cavabı məhz onunla birlikdə tapmağa çalışacağıq. Qarabağ Azadlıq Təşkilatı İdarə Heyətinin üzvü Ramiz İbayev. Ramiz bəy uzun illərdir, belə deyək, təkcə Qarabağ Azadlıq Təşkilatı çərçivəsində deyil, fərdi olaraq da Qarabağla bağlı, Qarabağa qayıdış yollarımızla bağlı tək başına müzadilə aparır və hər zamanda onun bu məsələ ilə bağlı, yəni Qarabağ məsələsi ilə bağlı, işğal olmuş torpaqlarımızla bağlı haqlı mövqeyinin şahidi olmuşuq. Biraz sərt, biraz fərqli səslənsə də, amma Ramiz bəy bu məsələdən geri çəkilmir. Bugünkü verilişimizdə Qarabağa qayıdış yollarımızı məhz onunla müzakirə edəcəyik. Ramiz bəy, xoş gördük. Çox sağ olun, xoş gördünüz, olsun. Təşəkkürlər. Ramiz bəy, mən istəyərdim ki, elə öncə bundan başlayaq, çünki verilişi belə təqdim etdik. Qarabağa qayıdış üçün millət olaraq və dövlət olaraq nə etməliyik? Bax, bu sualların cavabını sizdən eşitmək istəyirəm. Biz xalq, millət bu cürədəki Qarabağı azad etməyə hazırdır. Xalq hazır durub. Xalq biz nə vəziyyətdədir? Xalq elə bir yəni döyüşmək istəyir. Bu acığı, bu necə deyim sizə, qəbul edə bilmir də bu ermənilərin işğalını və içində yaşadır onu. O içində yaşadıqca da, o onu biruzə vermədikcə də elə bir yəni ki, o get-gedə bu xalq xəstəliyə düşər olur. Çünki içindəki enerjini çıxarda bilmir. Xalqda biz heç nə qılamıyor. Xalq hazırdır, xalq döyüşmək hazırdır. Məsələ burada dövlətdən gedir, dövlətin Qarabağla bağlı siyasətindən gedir. Azərbaycan dövləti Qarabağın hərbi siyasətini dəyişməlidir. Mən 2004-cü ildə Prezident İlham Əliyevə məktub ünvanladım. Mən onu orada göstərdim. Dedim ki, dəyişilməlidir. İlk öncə Kəlbəcər məsələsini önə çəkilməlidir və MAS üzərində qurulmalıdır. Və onun üzərində öz siyasətimizi qurum Qarabağ. Öncə Kəlbəcər. Kəlbəcər və Cəbrayıl Füzuli. Bu yəni 3 rayon. Bu, o ərəfədə baş verirdi ki, demək, 7 rayon məsələsi vardı ortada ki, 7 rayonu qaytarılacaq. Mən o qazet ki, var, demək, 2004-cü mart ayını 26-cı dövlət və qanun qazeti ilə getdi, mənə orada biz də sual əlavə verdilər, dedilər ki, yaxşı, bəs siz bu 7 rayon məsələsi necə baxır sizin düşüncənizlə? Mən dedim ki, bu 7 rayon məsələsi qaranlıq otaqda olmayan qara bir pişi axtarmaq məsələsidir. Ona baş vurmayın. O, düzələsi məsələ deyil, boş məsələdir. Yəni, 2004-cü ildən bu yana mən Kəlbəcər demişəm, Cəbrayıl Füzuli demişəm, öncə deyə-deyə gəlmişəm, çıxdım, bu cürə deyə Qarabağ komitəsinə. Mən oraya üzv oldum, mən ilk iclasda orada dedim ki, biz yığışmışıq bura, bir neçə siyasi partiyalarda yığışmışıq bura, bizim bu komitə, bu partiyalar birləşib, ümumi bir Qarabağ həlli siyasətini ortaya qoymalıdırlar. Və hakimiyyətdən tələb eləməlidir. Siz onda Qarabağ Azadlıq Təşkilatında var idiniz mi? Yox, yox idim. Mən orada, mən başladım öz təkliflərimi verməyə və orada bu cürə deyək ki, mənə dedilər ki, sən öz fikirlərinə əlaqədar bir komissiya da yaratdılar. Konseptual komissiya. Oranın sədri kimi mənə dedilər ki, siz o icrasda məsələni qaldırın, qəbul edin və idarə heyətində bu məsələni çıxardı ortaya. Biz konseptual komissiyada, onda o rəfədə idi ki, deməli, Lavrovun planı məsələsi vardı, 5 raya. Amma orada Kəlbəcər-Laçın məsələsi yox idi. Biz iclasda bunu müzakirə edəndə mən təklif elədim ki, Lavrov planına biz Kəlbəcər məsələsini salaq. Əgər Kəlbəcər məsələsi... Yəni, salaq deyəndə ki, təklif edək hükumətə. Təklif edək də, hətta o mənada da. Yəni ki, biz təklif edək ki, bunu... Yəni, biz, belə deyək də... Komissiya olaraq bu qərarı alaq, verir idarə heyətdə. İdarə heyətdə qəbul olunsa, hakimiyyətdə təklif versin. Yəni, bizim işimiz təklifdən ibarətdir də. Deməli, biz bunu qaldanda 2 saat mən
Bir siyasi partiyanın sədriyle 2 saat mənim mübahisəm getdi onunla. O adam dedi ki, məni öldürdüyünə Kəlbəcər məsələsi bu məsələyə salmayaq. Olmayacaq. Mən imkan vermirəm. Dedim, niyə? Səbəbi nədir axı? Axı Kəlbəcər strateji əhəmiyyətlidir. Bütün müharibədə biz görmüşük ki, düşməni psixoloji cəhətdən məhv etmək üçün strateji əhəmiyyətli yerlərə götürürlər, onun psixologiyasında öyrənirlər. Bu, deyirəm, əhəmiyyətli məsələdir. Nə qədər dedi, axı onun müqayətə dedi ki, mənə ki, əgər siz Kəlbəcər məsələsini qəbul edəsiniz, mən bu komissiyadan çıxıb gedəcəm. Üzr istəyirəm, bu Kəlbəcər təbii ki, Azərbaycan üçün elə Füzuli qədər, Ağdam qədər önəmlidir. Sizin israrınız nəyə görə məhz Kəlbəcər idi? Kəlbəcər strateji əhəmiyyətinə görə. Əgər Kəlbəcəri götürdüksə, bütün Qarabağı nəzarətə götürürsə. Bu bir. İkinci de ki, mən 100% əminəm. Yəni, bu Kəlbəcər məsələsində, Qarabağ məsələsində, məndə dəyişiklik yoxdur, ola bilməyəcək. Hakimiyyət də bunu götürməlidir. Götürməsə, bu indiki vəziyyətdir. Bununla da pisə gedir. Və ermənilər, bu görə deyək ki, psixoloji cəhətdən sınacaqlar. Və o sınmadan sonra ermənilər bizə qarşı düzgün qərarlar verə bilməyəcək. Elə bir ki, düz verirlər, amma səhv olacaq. Necə bax, indiki Azərbaycan, bu, mən 2004-dən bu yana deyək, 2004-dən bu yana ki, o gəlir o siyasətinə, köhnə siyasətinə. Ermənilər bunun marağındadırlar. Çünki erməniləri Azərbaycan öz silahıyla qorxuda bilməz. Onlar qorxmurlar. Tamam bu 100%-dir. Onlar Azərbaycanın hərbi silahından qorxmurlar. Onlar Azərbaycanın Qarabağla bağlı aparılan doğru siyasətindən qorxurlar. O yoxdur. O yoxdursa, ermənilər bu dəqiqə nə oyun çıxardırlar, nə əmələ gətirir. Hamısı plus onların xeyrinə gedir. Ramiz bəy, mən sizlə razılaşıram o məsələdə. Azərbaycanda Qarabağla bağlı millətin düşüncəsi bir mənalıdır. Bəlkə də zamanın heç bir dönəmində bizim millət bu qədər Qarabağı arzulamamışdı. Xüsusilə biz 2018-ci ilin sentyabr mitingini gördük. Təəssüf ki, ondan sonra imkan vermədilər o mitinglərin keçirilməsinə. Millət istəyir. Millət bu və ya digər şəkildə istəyir. Qalır dövlət rəsmi siyasi iradə. Dövlət o Qarabağa torpaqlarımızı hansı güclə almalıdır? Azərbaycan ordusu buna cavab verə biləcək, bu missiyanı yerinə yetirə biləcək güclədirmi? Hərbi büdcəmiz, dövlətin arzul bəyanatları göstərir ki, ordumuzun da gücü var. Qalır siyasi iradə, bir də istək. Mən hər zaman bu məsələ ilə bağlı verilişlərimizdə də aşağı yuxarı deyirik ki, bizim ordumuza rəhbərlikdə sanki bu istək görünmür. Məsələn, Nəcməddin Sadıqovun adı daha çox xallanır bu məsələdə ki, bu adamın gerçəkdən mi Qarabağa qayıtmaq istəyi var mı? Məsələn, hərbi general polkovnikdir. Siz necə düşünürsünüz? Ordumuza belə adamların rəhbərliyi etdiyi bir dönəmdə ordumuz Qarabağa qayıtmaq istəyər mi sizcə? Bizim birincisi o Qarabağ məsələsi Nəcməddin Sadıqovluq deyil. Ailə baş komandan var. Birincisi odur. Müdafiə Nazirliyi. Belə bu cürdə Təhlükəsiz Şurası var, Milli Məclis var. Nəcməddin Sadıqov icra edicidir, orada oturub. Birincisi budur. Nəcməddin Sadıqov tutaq ki, belə bu cürdə iradəsi olsa, onu bu günləri əmrini verə-verə çıxarda bilərlər işte. Başqasını təyin edə bilərlər. Nəcməddin Məmmədov, yəni biz... Sadıqov. Sadıqov. Sadıqov bir adamın üstündə... Məsələn, qoymayaq ki, bu adam... Mən nəyə görə bu sualı verdim? Zaman-zaman Qarabağa qayıdışın qarşısına ala biləcək qüvvələr içərisində 5-ci kolonu qeyd edirlər. 5-ci kolon təmsilçiləri təbii ki, Kremlə bağlı olan, Moskvaya bağlı olan təmsilçilərdir və aşağı-yuxarı bu məsələdə elə Nəzmətin Sadıqovun da adı hallanır. Vaxtı ilə deməli, Prezident aparatının rəhbəri olan Ramiz Mehdiyevin də adı hallanır və s. və s. Sonra da deyirlər ki, onlar ailə baş komandana imkan vermirlər Qarabağa qayıtsın və yaxud da islahatlar həyata keçirsin. Bu kontekstdə bu sual verdim sizə. Mən sizə deyim, 5-ci kolon məsələsi təkcə siz düz buyurdunuz Ramiz Mehdi, Başnazirin birinci müavini Yaqub Əyyub. Və bu 5-ci kolonun nümayəndələri Milli Məclisdə də oturur. 5-ci kolon nümayəndələri siyasi partiyaların içində də var, təşkilatda da var. Mən bunları Kəlbəcər ki gəlirdi, mən bunu hamısı görə-görə gəlmişəm.
Mən Kəlbəcərin adını çəkirdim. Mənə biz paletoloq, gündəmdə olan paletoloq mənə cavabı dedi ki, ermənilər Kəlbəcəri vermək istəmirlər. Elə mi? Bu cürə. İndi siz fikir verin də, indi bu 5-ci kolon var ha. Bu 5-ci kolon Rusa bağlıdır. Rusiya bu dəqiqə Azərbaycanda qarşı salmaqdan maraqlıdır. Niyə? Azərbaycanı quberniya eləsin. Dağıstan kimi özünə quberniya eləsin. Biz siqnallar eşidirik də. Bu yaxında Putin, Putindən qabaq bir Dumada bir Dumanın üzvü. Ona ara bir siqnallar atırlar. Bu siqnaldır. Yəni ki, onu bu siqnalı atırlar və bizim belə deyək ki, pulsumuzu yoxdur. Son aylarda Putinin Sovetlər Birliyi ilə bağlı fikirlər də intensivləşib. Ondan qabaq da olub bu söhbət, o bizdə qabaq olub, bu biz necə intensivləşir, bizim pulsumuzu yoxlar. Görə ki, biz sakitik, biz reaksiya vermirik, biz Qarabağlı məsələdə öz belə, mövqümüzü ortaya qoymuruq və onlar bizi dedirlər dərinə. Və burada 5-ci kolon öz rolunu oynayır. Bəli, mən gəlirəm prezidentə. Prezident İlham Əliyev, bu cürə deyə, etibar eləmir. O biri 5 Azərbaycan nələr baş verir. Əgər, mən sizə deyim ki, əgər bunlar başlasa, İlham Əliyev başlasa, tutaq ki, bu dəqiqə hal-hazırda, o başlaya bilməz, çünki birinci Qarabağ siyasəti yoxdur. Belə deyək ki, konsepsiya halında, eləmi? Yox, bu dəqiqə yoxdur. Yəni, o başlama, o Qarabağ hansısa bir torpağı azad eləməyə, onu o öyrə bilməz. Çünki Qarabağ həlli siyasət düz gəlmir, əmələ gəlmir. Yəni ki, məsələn ki, Şuşada mən martın 31-də canlı yayında da dedim ki, martın 31-də dedim ki, ayın 8-də vurun Kəlbəcəri götürün. Şuşada onlar bayram keçirdikləri zaman. Mən demədim ha Şuşanı. Mən dedim Kəlbəcəri götürün. Əsas məsələ odur. İndi vəziyyət elədir ki, Azərbaycanda. Azərbaycanın destabilizasiya 100% eləmək istəyirlər. Azərbaycana qarşılıq salmaq istəyirlər. Bunu açıq aydın biz görürük. Korona məsələsində də görürük, hamısında görürük. Qarabağ məsələsi çəkilib qırağa. Bunu prezident görmür. Prezident yəni o qədər, belə, bunlar elə danışır, deyirlər ki, prezident məsəl üçün üstünə gedir. Mən demirəm, prezidentin günahı yoxdur, var. Amma Milli Məclis var ortada. İndi Xudafəni gəlir. Gələk Milli Məclisə. Aydındır sizin prezidentlə bağlı, 5-ci kolonunda bağlı mövqeyinizi. Siz mənim bildiyim qədər bütün deputatlara şəxsən müraciət etmişsiniz, yəni analog olmayan bir haldır və reaksiyan olub. No, sıfır. Kimlərə müraciət etmişsiniz? Hamısına. Yəni bugün 121 deputat var. 121 deputat var, indi onların içində, o RFC var, Facebookda yoxdur, o yox, onlar çıxmaq şərti ilə hamısına. Məsələn, 5-6 nəfər çıxa bilər. Hətta 2 nəfərə mən dostluq atdım orada. Kamilə Əliyeva, bir də Məhəməliyev. Onlar 111-i, 111-i, Zaqatala biri Balakəndi. Onlar mənim dostluğumu qəbul edir. Hətta mən Kamilə xanım səhifəsinə girirəm, nəsə yazıram publikasiya, orada silinmir o. Orada məsələn, bəyənilir ya, bəyənilmir məsələsi var. Milli Məclis sıfır. Milli Məclis ən təhlükəli yer Milli Məclisdir Azərbaycan üçün. Prezidentdən öncə. Prezidentin məsuliyyəti var, Milli Məclis məsuliyyətdən qırağa çəkilir, orada 5-ci kolon var. İşləyir, onların danışıqları, onların ictimaiyyətə yönəltdikləri fikirlər, hamısı ara... Neçə faizi 5-ci kolon ola bilər sizcə Milli Məclisdə? Mən sizə deyim ki, bilirsiniz necə sizə deyim? Təxmini məsələn, neçə orada təmsilçisi ola bilər 5-ci kolon? İddia edirsiniz, ona görə sual verir. Hə, bu çoxdurlar. Çoxdurlar. O köhnələr, belə deyək ki, köhnədən qalanlar var və təzələrin içində hələ ki, belə söz deyən olmuyor mu? Köhnədən qalanlar var, açıq əşi görsənir də. Baxın, mən sizə bir sual verim. Milli Məclisin yeni sədri Sahibə Qafarova Slavyan Universitetinin prorektoru olub. Evet. Bunu sual kimi verirəm sizə. Evet. Keçən ilin oktyabr ayında Sahibə Qafarovanın rəhbərliyi etdiyi universitetdə, hətta özünün də iştirak etdiyi iddia olunur, Yuri Pirmakova anım tədbiri keçirilib. Sonra da Sahibə xanım Milli Məclisin sədri olub. Bunu 5-ci kolonun nümayəndəsi kimi hesab etmək olar? Bəli. Nə qədər, Milli Məclisdə Qarabağ Komitəsi bu cürə deyək ki, təsis olunmayıb. Nə qədər Qarabağ fraksiyası təsis olunmayıb.
Ne kadar ki Qarabağ'a bağlı ictimai dinləmələr keçirilmir, deməli 5-ci kolon orada güclüdür, imkan vermir və ara qarışdırmaqla məşğuldur. Hamısı atılır prezidentin boynu. Tutaq ki, prezident xudafəri dolaşıq sazişdir. Prezident ona bol keçir, tutaq ki. Bir deyək ki, təzik ediblər də ona. Təzikdən qaça bilmir. Prezidentə ölkədə kim təzik edir? Yox, Qarabağdan, böyük dövlətdə. Aha, aydın. Böyük dövlətdə. Tutaq ki, belə, məsələn, bu cür götürür. Yəni ki, onu da fikirləşir. Sən bunu gətirmişsən, Milli Meclis bunu ratifikasiya eləməlidir. Düzdür? Bəli. Milli Meclis 100-120 adam bunu ratifikasiya eləməyə də bilərdi. Birlik olsaydı. Prezidentə deyirdi ki, bir sınav var prezidentə. Bütün dünyaya göstərirdi ki, qardaş, o bizə sərf eləmir bu. Bu rasiya bizim məğlubiyyətə alır. Prezident çəkib özü bilər. Biz xalq olaraq seçilmişik, biz bunu qəbul eləmirik. Milli Məclis məsələni bu cürə də qoymur. Milli Məclis götürdü, qoydu. 99 nəfər deyirlər ki, qol çəkir. Niyə Milli Məclis 99-u? Siz niyə onu imza atırsınız? Nəyə görə atırsınız? Yaxşı, prezident... Bugün hamısı təksib etmək istəyir. Yəni, biz tanış olmamışıq belə şey bəhanələrlə. Belə onda sabahları tutaq ki, bunlar Qarabağla bağlı dolaşıq bir qərar da çıxardandan sonra, o çıxardandan sonra deyəcəklər ki, biz başa düşmədik, biz bunu... O nə deməkdir? O nə sözü ki, biz başa düşmədik? Deməli, prezidentin və Milli Məclisin bundan bağlı fəaliyyəti göz önündədir. Amma mən istəyərdim ki, bir fədakar insan kimi, dəfələrlə mən özüm də izləyirəm sizin fəaliyyətlərinizi, bütün Azərbaycan ocaqlarında da sizin aşağı-yuxarı fəaliyyətləriniz var. Baxın, ölkə prezidenti insanların ondan birinci istəyi Qarabağa qayıdışdır. Təbii ki, rifah imkanlarının, ölkənin iqtisadi durumunun yaxşılaşdırılması, bunlar insanların, yəni səs verən insanların və səs verməyən insanların prezident bütün ölkənin əhalisinin prezidentidir. Gözləntiləri budur. Prezidentin aşağı-yuxarı mart ayından üzvbəri çıxışlarının əksəriyyətində yalnız hədəf müxalifətdir. Eyni zamanda artıq 28 mayda Cumhuriyyət qurucularımızla bağlı da çox kəskin ifadələr işlədildi. Hətta onları İrəvanın verilməsinə suslandı. Sizcə bugün prezidentin Qarabağı almasındansa gedib bu məsələlərlə məşğul olması önəmlidir. Ya bu məsələlərdən daha önəmlisi olan Qarabağla məşğul olması. Bunu hər iki variantda deyirəm ki, sizə cavab vermək rahat olsun. Mən prezident məsələsi gəlib, o ölkə başçıda o məsuliyyət daşıyır. Bütün sferalarda o məsuliyyət daşıyır. Milli Məclisin belə olmasında, orada Qarabağ siyasəti, hamısı o məsuliyyət daşıyır. Amma mən başa düşürəm ki, bir də təkcə yox, Milli Məclisə çəkir məsuliyyəti. Yəni ki, onlar yaxalanır, heç gəlir, qırağa çəkilməz. Vaxt gələcək onlardan sorulsa. Qaldı ki, müsavat məsələsində, o var ki, 1918-ci İrəvan məsələsi. İndi o prezident bu cürədə bu illər getdi, abidə və istəqilliyyət küçəsi. İstiqlaliyyət abidəsi. Getdi oranı, məsələn, ziyarət elədi. Rəhmətli atası da gedib ziyarət eləmişdi Türkiyədə. Bu məsələ iki başlı yaxınlaşmaq olar da. Birincisi, yaxınlaşmaq olar ki, bu özünü 5-ci kolona göstərir ki, mən bu yolla gedirəm. Sizin dediyinizi eləyirəm. 5-ci kolon nə istəyir? 5-ci kolon istəyir ki, Azərbaycan xalqı bir dəfə başa düşsün ki, siz dövlət saxlamağa qadir xalq deyilsiniz. Sizin başçılarınız yoxdur. Hamısı pisdir. Siz gəlin quberniya olun. Məqsəd orada quberniya. Qarışdıracaq baxsa. İndi birinci budur. İkinci məsələsi budur ki, o öz dili ilə, biz bir iki tərəfli yazırıq. Bu öz dili ilə deyir ki, o vaxtı ermənilərə torpaq verildi. Bu onu göstərir ki, yenə dolayıla deyir ki, ermənilərə ki, dünyaya deyir ki, 5-ci qanlı o torpaq bizimdir. Azərbaycanın torpağıdır. O vaxtı müsavat verir. Yəni, orada razılaşmalar olub veriləndə. İndi bu razılaşmalar ki, bunlar kim çıxartmalıdır ortaya? Kim deməli? Siyasi partiyalar, Milli Məclis, vaxtdaşı... O razılaşmalarla bağlı kifayət qədər alimlərimiz ortaya mövqə qoyublar. Və amma maraqlıdır ki, alimlərin mövqə qoyduğundan sonraki dönəmdə də bəzi alimlər hakimiyyətə xoş gəlsin deyə bu prosesi davam etdirir. Mən nəyə görə bu sualı verdim? Bugün aşağı-yuxarı bu ölkənin, bu millətin, bu 10 milyon əhalisi olan Azərbaycan Respublikasının aşağı-yuxarı ən böyük problemi
Qarabağ problemidir. Ama Qarabağ problemi qalıb kənarda, biz Cumhuriyyətə hədəf alırıq, biz müxalifətə hədəf alırıq, yenə də gedib 92-93-cü illərdə seyr edirik. Bəs 27 ildə niyə qayıtmadı bu torpaqlar? Bəlkə buna siz cavab verəsiniz. Mən deyirəm sizə, mən deyirəm ki, sizə bir mənalı şəkildə ki, Qarabağın geriyə qayıtmamağın səbəbi Qarabağın hərli siyasətinin düzgün olmamasıdır. Yəni buna da dövlət cavab deyir, elə deyilmi? Bəli, dövlət cavab deyirdi, hakimiyyət cavab deyirdi, Milli Məclis cavab deyirdi. İndi siz siyasi partiyalara toxunursunuz da. Bəli. Siyasi partiyalar cavab deyirdi, yoxdur komissiyası, çıxardı qoymurlar ortaya. Sizə inandırın ki, siyasi partiyada, təşkilatlarda mən Kərbəcanın adını çəkirəm, deyirəm. Bilirsiniz nə qədər təpkilər gəlir, rus qoymur, rus qoymur. Siyasi partiyaların içində, müxalifət siyasi partiyaların içində, təşkilatın içində rus. Mən deyirəm ki, ay kişi, mən başa düşürəm, bax, rus bizim qonşu dövlətdir, güclü dövlətdir. Mən açar onun əlindədir, bu mən hamısını başa düşürəm, amma bu o anlamına gəlməməlidir ki, Qarabağlı ruslar hər tamam, biz verilişimizin sonuna yaxınlaşırıq, Ramiz bəy. Bir neçə sualları vermək istəyirdim. Daha doğrusu, sizin verilişə gəlmənizdən öncə mən istəyirdim ki, bunları sizdən eşidək. Bax, deyirsiniz ki, bəzi qurumlar, bəzi partiyalarda yoxdur Qarabağ komissiyası, amma mənim gördüyüm qədər aşağı-yuxarı əksər siyasi partiyaların hələ bəyanatları Qarabağ üzərindədir. Ola bilsin, qurum halında olsa daha yaxşı olar. Mənim bildiyim qədər son illərdə Qarabağla bağlı qurumların sayı artır. Məsələn, Qarabağla bağlı İmum Azərbaycan bir hərəkatı yaranmışdı. Sonra Qarabağ Komitəsi yaranıb, o da davam edir. Qarabağ Azadlıq Təşkilatı var sizin hazır ki, fəaliyyət göstərdiyiniz. Bir də başqa bir alyans var Qarabağla bağlı. Bax, bu qədər ictimai təşkilatların, yaranan təşkilatların arasında hər hansı bir koordinasiya varmı? Bax, koordinasiya olarsa, bunların cəmiyyətdə verəcəkləri mesaj daha çox ola bilər. Mən yenə də deyirəm, bu Qarabağ məsələsi tək bir neçə təşkilatın ya siyasi partiyanın işidir, millətin işidir və təbii ki, dövlətin bununla bağlı siz deyən kimi konsepsiyası olun. Amma bu qurumların koordinasiyası vardır mı? Bax, sizin də, siz bir neçəsində də iştirak etmişsiniz məncə. Yoxdur. Mən o komissiya bütün siyasi partiyalarda var. Bunlar dolayı yolla, dövlətin Qarabağla bağlı siyasətin dolayı yolla onlar da onu deyirlər. Artıq heç nə demirlər. Yoxdur artıq heç nə. Biz sona gəlib çatdıq. Mən istəyərdim, bax, dediniz çıxış yolu deyilmi? Çıxış yolu nədir? Bir neçə kəlmə ilə onunla da bitirək. Mən deyirəm, çıxış yolu bu cürədir ki, mən bütün siyasi ictimai təşkilatlardan çıxan adam kimi deyirəm ki, yeni bu cürədir ki, hərəkət yaranmalıdır. O hərəkət yaranmalıdır. Onun üçün öz Qarabağ hərli siyasəti olmalıdır. Necə? Qoyulmalıdır ortaya. Və bunu da hakimiyyətdən tələb olunmalıdır ki, Milli Məclisdən. Bir öncə Milli Məclisdir. Heç biz prezidentə nə toxunuruq, nə hakimiyyətə. Milli Məclisdə... Hakimiyyət, Milli Məclisdə hakimiyyət. Düz hakimiyyətdir. Milli Məclisdə hakimiyyət daxilində gedən qruplaşmalar, nümayəndələr oturub orada. Onlar Qarabağı, siz bir Qarabağdan danışmırlar. Niyə? Çünki hakimiyyətə qruplaşmaları marağında deyil Qarabağ. Onlar büdcəni dağıtmaqla ötürür. Onu da otururlar orada ona görə. Milli Məclis. Biz əgər Milli Məclisi dəyişdirə bilsək, biz Milli Məclisi ora vətənpərvər adamları yerləşdirə bilsək, bizdə işimiz yoxdur. Və bu Milli Məclis öz sözünü ortaya qoyanda, prezident gücsüz olacaq onun qabağında, Milli Məclisin qabağında. Və bütün dünyaya göstərəcəyik ki, Milli Məclis öz sözünü deyir. Və dünya da görəcək ki, burada prezidentlik yeri məsələ yoxdur. Cəhətdə Milli Məclisdə var. Aydın. Çox təşəkkürlər, Ramiz bəy. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı Qarabağ Azadlıq Təşkilatı İdarəetinin üzvü Ramiz İbayev idi. Biz Qarabağla bağlı ayrı-ayrı təşkilatların mövqelərini öz proqramımızda əks etdirməyə hazırıq. Yetər ki, Qarabağ davasına az da olsa bir qatqımız olsun, təsirimiz olsun. Sağ olun, sağlıqla qalın.